Ermənistanda qərbin il qızdırması virusuna 58 yoluxma halı qeydə alınıb. Bunu Xəstəliklərə Nəzarət və Profilaktikası Milli Mərkəzin direktoru Stepan Atoyan deyib. Onun sözlərinə görə hazırda 41 nəfər xəstəxanaya yerləşdirilib. Onlardan 4-ünün vəziyyəti ağır, qalanlarının vəziyyəti isə orta ağırdır. Hazırda vəziyyəti çox ağır olan xəstələr yoxdur. Fransa isə Mpox virusunun aşkar edildiyi Afrika ölkələrinə 100 min doza peyvənd verməyə öhdəsini götürüb. Qeyd edək ki, Fransada Mpox virusu hələ də aşkar edilməyib.